Berde de silahlı insident olup yaralanan var. Gündem az haber verir ki, hadisə bugün akşam saatlerinde Berde şehri 26'lar adlanan ünvanda qeyd alınıb. Daxili İşler Nazirliyinin Mətbuat Xidmətinin Berde Regional Qrupundan reporta bildirilib ki, 1978-ci il təvəllüdlü Ruhi Məmmədov şəxsi münasibətlər zəminində öz qonşusu 1993-cü il təvəllüdlü Eyşad Məmmədova of tüfəngindən atəş açaraq xəsarət yetirib. Eyşad Məmmədov xəstəxanaya çatdırılıb, ilkin tibbi yardım göstərilib, vəziyyəti qərarət bəxşidir. Məmmədov polis əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində saxlanılıb. Faktla bağlı Bərdə rayon polis şöbəsində araşdırma aparılır.